Heydər Əliyev Fondunun dəstəyi ilə Pekində Nizami Gəncəvi, Bütün Bəşəriyyətin Şairi adlı tədbir keçirildi. Çin dövlət qurumlarının rəsmiləri, bir neçə ölkənin Pekindəki səfiri, diplomatik korpusun təmsilçiləri, Çin ictimaiyyətinin nümayəndələrinin iştirak etdiyi tədbirdə əvvəlcə Heydər Əliyev Fondunun Şanxay Əməkdaşlıq Təşkilatının katibliyinin binasında daimi nümayiş olunmaq üçün hədiyyə etdiyi Nizami Gəncəvinin büstünün təqdimatı oldu. Bu, Çin mütəfəkkiri Konfutsidən sonra Şanxay Əməkdaşlıq Təşkilatının katibliyində nümayiş olunan ikinci büstdür. Qonaqlar dahi Azərbaycan şairi Nizami Gəncəvinin əsərlərinə çəkilmiş və dünyanın tanınmış muzeylərində nümayiş olunan illüstrasiyaların, habelə dahi şairin poemalarındakı hadisələri əks etdirən xalçaların sərgisi ilə tanış oldular. Şanxay Əməkdaşlıq Təşkilatının baş katibi Vladimir Norov, dahi Azərbaycan şair və mütəfəkkiri Nizami Gəncəvinin xəmsəsinin təkcə şərqin deyil, bütünlükdə dünya ədəbiyyatının inkişafına böyük töhfə verdiyini bildirdi. O, şərq intibahının banisi hesab edilən Nizami Gəncəvinin yaradıcılığının ölməz və bəşəri olduğunu, məhz Nizaminin yaradıcılığı ilə şərq poeziyasının başladığını vurguladı. Azərbaycanın Çindəki səfiri Əkrəm Zeynarlı isə çıxışında bildirdi ki, dünya ədəbiyyatının parlaq nümayəndəsi olan Nizami Gəncəvinin təbliğ etdiyi multikultural dəyərlər onun adını daşıyan beynəlxalq mərkəzin fəaliyyətində də əksini tapır. Diplomat fəaliyyətinin əsas istiqamətlərindən biri Azərbaycan mədəniyyətinin dünyada tanıdılması olan Heydər Əliyev Fondunun dahi şair Nizami Gəncəvi irsinin təbliğinə də böyük diqqət ayırdığını vurguladı. Bu istiqamətdə şairin əsərləri bir neçə dilə tərcümə olunub. Müxtəlif şəhərlərdə sərgi və təqdimatlar keçirilib. Tədbirdə Nizami Gəncəvinin Pekinin Çayon Parkındakı büstünün müəllifi, heykəltaraş rəssam Yuan Sikunun Prezident İlham Əliyev tərəfindən Azərbaycan ilə Çin arasında mədəni əlaqələrin inkişafındakı xidmətlərinə görə təltif olunduğu dostluq ordeni və onun vəsiqəsi müəllifə təqdim olundu. Sonra tədbirdə dahi şairin yaradıcılığına həsr olunan film nümayiş etdirildi. Pekin Xarici Dillər Universitetinin Azərbaycan Dili İxtisası üzrə tələbələri Nizami Gəncəvinin əsərlərindən parçaları Azərbaycan və Çin dilində oxudular. Çin Mərkəzi Musiqi Konservatoriyasının nəzdində fəaliyyət göstərən Amber Kvartetinin ifasında Azərbaycan bəstəkarlarının əsərləri səsləndirildi. Prezident İlham Əliyev tərəfindən dostluq medalına layiq görüldüyümə görə qürur duyuram. İki ölkə arasında mədəni əlaqələrin inkişafına daha da çox töhfə verməyə davam edəcəm. Nizami bütün bəşəriyyətin şairidir və düşüncələri bizə mənəvi kömək edir. Уважаемый президент Азербайджана Ильхам Гейдарович Алиев принимал участие в открытии этого памятника в Ташкенте. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin iştirakı ilə dahi Azərbaycan şairi və mütəfəkkiri Nizami Gəncəvinin Daşkənd Pedagoji Universitetinin qarşısında qoyulan abidəsinin təntənəli açılış mərasimini xatırlayıram. Nizami Gəncəvi heykəlinin məhz orada qoyulması təsadüfi deyildi. Çünki Nizami də insanın mənəvi əxlaqı dünyasının tərbiyələndiricisi, bir müəllim idi və öz poeziyası ilə insanlara ən ali keyfiyyətləri aşılamağa çalışırdı. Mən həmçinin bugünkü tədbirin keçirilməsinə verdiyi dəstəyə və Nizami Gəncəvinin büstünü təşkilatımıza hədiyyə etdiyinə görə Heydər Əliyev Fonduna və Azərbaycan səfirliyinə təşəkkür edirəm. Əminəm ki, ədibin büstü onun tərənnüm etdiyi xeyirxahlıq, mərhəmət və digər yüksək insani dəyərlər kimi Şanxay Əməkdaşlıq Katibliyində çalışanları da ilhamlandıracaq. Всех тех, кто работает здесь. Низами Гинджави как великого поэта, великого мыслителя, философа, который положил. Biz Nizami Gəncəvini şərqdə bir çox mütəfəkkirlərin əsərlərinin yaranmasına yol açan dahi şair, dahi mütəfəkkir, filosof kimi tanıyırıq. Dahi özbək şairi Əlişir Nəvai də məhz Nizaminin əsərlərindən ilhamlanaraq öz xəmsəsini qələmə alıb və dahi şairin yolunu davam etdirib. O, nəinki öz dövrünün, hətta müasir zəmanəmizin də dahi şəxsiyyətidir və yaratdığı külliyyatı ilə bir çox ölkələrin ədəbiyyatına töhfə verib. Nizami Gəncəvi, on, ya bi skazal, ne tolka bil velikim çələyəkim svojo vremeni, on i do sikh por veliki çələyək naşo vremeni. Şanxay Əməkdaşlıq Təşkilatının qərargahında Nizami Gəncəvinin büstünün açılış mərasimində iştirak etdiyim üçün çox xoşbəxtəm. Heykəl çox incədir və çox sevirəm. O, bir çox klassik əsərləri olan böyük şairdir. Sonda mərasim iştirakçılarına Heydər Əliyev Fondunun Azərbaycanın mədəni irsinə aid nəşirləri, o cümlədən Nizami Gəncəvinin əsərləri daxil edən kitablar, bukletlər, CD-lər təqdim olundu.